aləmdə ümumiyyətlə hər şey əhddən başlayır. Əhd bağlanmaqdan. Bir əhd bağlamışıq. Allahla əhdimizin üstündə duraq gərək. Bizim hər birimiz Allahla aramızda əhd peymanımız var. Ələm əhəd iləykum, ya bəni Adəm, əllə təəbudus şeytan, innəhu ləkum əduvvun mubin. Allah buyurur, Ələm əhəd iləykum, ya bəni Adəm, ay bəni Adəm, sənlə biz əhd peyman bağlamadıq, əhdəşdi yaxı, ki şeytan açıq aşkar düşmənimizdir. Onun müqabilində mənə bəndəli eləyəcəksiniz. Bunun əhd peymanın bağladığı axı sizlə. Bizim hamımız əhd bağlamışıq. Və imtihanlar çıxır insanların qabaqlarına. Bir mənası və bir səbəbi bundan ötürüdür ki, insan üçün imtihan çıxır insanın qarşısına ki, bəlli olsun o əhdibin üstündə durmusan ya durmamısan. Bu müəyyən olunsun. Bizdən əhd alıblar. Nəyə əhd alıblar? Əni'buduni. Buyurur, mənə bəndəli eləyəcəksiniz. Yəni, biz Allaha söz vermişik ki, ilahi, mən sənə bəndəli eləyəcəm. Əhd bağlamışıq. Və bütün insanlardan, hətta peyğəmbərlərdən belə əhd peyman alınıb. Sadəcə peyğəmbərlərdən xüsusi əhd alınıb. Onlardan alınan əhd, bizdən alınan əhdlə eyni deyil. Onların öhdəsində olan iş bizim öhdəmizdə deyil. Bizim üçün adi hesab olunan əməllər var ki, onlar üçün adi deyil. Bizim üçün onu eləsək heç bir günahı olmaz, amma onlar onu eləyə bilməzlər. Onlar üçün o da günahdır. Hər sübh gərək imam zamanınla əhdivi təzəliyəsən. Hər bir hadisə böyük olduğu qədər intizar istəyir. Yeryüzünün höccəti, yeryüzündə zuhur eləməsi dünyanın ən böyük hadisəsidir. Gərək ən böyük zuhur intizarı ona çəkəsən. Əhd bağlayıram səndən ki, mən vəzifələrimi yerinə yetirəcəm. Çox ağır iddiadır ya. İmam zamana deyirsən, ağacan, əbədən sənə olan beyyətimdən əl çəkmərəm. Əbədən. Yəni, bu dünyanın hansı günahıdır ki, məni vadar eləsin, sənin beyyətimi sındırım? İblis hansı günahla o beyyəti mənə sındırdıra bilər? Ağır iddiadır ya. Bunu deyən gərək günah olsun, heç nə olsun. Bu sözü deyən gərək hər günahda imam zaman yadına düşsün desin. Mərd ol, imam zamanıva demisən, boynumda beyyətim var. Mərd ol, günahdan qaç. Niyə demisən, əbədən sənə olan beyyətimi sındırmaram. O günahı eləyəndə sındırırıq, ha. Biz o günahı eləyəndə imam zamanı olan beyyətimizi sındırırıq. Sübdə dururuq, deyirik, ağa, əbədən beyyətimi sındırmaram. İstəyirsən imam zaman üçün bir iş görəsən, günah eləmə. Vallah, günah narahat eləyir imam zamanı. And içirəm buradan oruc. Heç olmasa imam zamanın zuhurunu görmək istəyən günah eləməsin. Dünya usta boğulur. Hardan başlayaq? Özümüzdən başlayaq. Özümüzdən. Özümdən başlayım. Ailəmizdən başlayaq, övladımızdan başlayaq, övladımızı düzəldək, imam zamanın əsgəri kimi yetişdirək, əlindən tutaq, dostumuzdan başlayaq, sonra cəmiyyətimizdən başlayaq, bunları düzəldək hamısını, hamımız bir yerdə əl-ələ verək, deyək, ağacan, gəl, biz səni gözləyirik. Odur ki, gərək əhdimizi unutmayaq, imamla bağladığımız əhd peymanımızı unutmayaq, o əhdə sadiq olaq. Sədaqət buradadır ki, imama bağladığın əhdə xəyanət eləməyəsən. Sədaqət buradan başlayır. Allah bizi əhd peymanımızda sədaqətli olanlardan, vəfalı olanlardan qərar versin inşallah.